Axşamınız xeyir olsun müəllimlər. Bağlayıcını izah edirəm Eremlə. Biri tabeli bağlayıcı deyil müəllimlər. Bu əzbərçiliyə dayanandır. Yəni, məsələn, tabesiz bağlayıcıdır aydınlaşdırmada. Harda vergül doğru deyil. Biz bilirik ki, yənidən əvvəl qoyulur vergül, bəndi. Altına xətt çəkilmiş sözü vergüllə. Müəllimlər, vergüllə əvəz edilən bağlayıcı bir və bir ilə bağlayıcıdır. Yəni, bunu bilin. Yəni, burada Muradla Həsən, Murad və Həsən bəndidir. Yenə burada deyir və ilə əvəz edə bilərəm, vergüllə əvəz edə bilərəm. Yenə deyir, vergüllə eyni funksiya və-ni yazıram. Bunlar bitişik yazılan mürəkkəb bağlayıcıdır. Bitişik, mürəkkəb bağlayıcılar. Demişəm, hərgah, halbuki, nəinki, ha belə. Hərgah, ha belə, halbuki, nəinki, bitişik yazılan mürəkkəb bağlayıcıdır. Bağlayıcı haqqında yanlış fikri seçir, deyir müəllimlər. Gəlin baxaq onda. Deyir, sintaksda ara sözdür. Xeyr, ara sözlər modal sözlə ifadə olunur. Bağlayıcı ilə yox, abəndir. Nə Allah dünyaya bağlaya bildi, nə atam, nə anam, nə balam məni. Bağlayıcının növü nədir? Nə-nədə inkar bağlayıcıdır. Də həmçindən əvəzləyirəm, iştirak bağlayıcısıdır. Biri ancaq bağlayıcıdır. Müəllimlər, bunlar həmsə ədatla bağlayıcı kimi işlənirlər. Ədatla bağlayıcı, amma yalnız bağlayıcıdır. Deməli, A bəndi. Həmcins üzvləri bağlaya bilən, yəni tabesiz bağlayıcı istəyir. Bax, tabelidir. Bu da tabelidir, həm tabesizdir. Deyir, mütləq mürəkkəbdir. Nə olsa, biz bilirik ki, tabeli bağlayıcı yalnız tabeli mürəkkəb cümləni bağlayır. Hərçənd də tabeli bağlayıcıdırsa, yalnız tabeli mürəkkəb cümlədə olur. Bağlayıcı haqqında səhv, morfoloji və sintaktik fiquru bağlayır. Yəni, həm sözü, həm də cümləni bağlayır, düz deyir. Bir olan cavabları çıxarın geçsin. Bağlayıcıdan bəzilərindən əvvəl, bəzilərindən sonra vergül qoyulur, ikini də çıxarın geçsin. İlə mürəkkəb cümlələrində işləmir. İşləmir ki, Lalə ilə Ayan gəldi, Leyla getdi, işləndi. Amma ilə demişəm ki, mürəkkəb bağlayıcının tərəfini bağlaya bilmir. Məsələn, o gəldi, ilə getdi deyə bilmirsən. Quruluşa yalnız sadə olur, yox mürəkkəbdə olur. 3-5 D bəndi. Həm tabeli, həm tabesiz bağlayıcı hansıdır müəllimlər? Ki, tabelidir və tabesizdir. Görürsünüz? La harda bağlayıcıdır? Yerinə və qoyanda. Gəlin görək onda. Deməli, hünər və iradəni. Ki, harda bağlayıcıdır? Ki-ni uzada bilirsinizsə. Dedi ki, bilir ki, iki cümləni bağlayır və uzada bilir. Xatırladıq ki, biri 5, bil ki, biri də 4. Aha. Ədatla amonim olan bağlayıcı deyəndə ki, yəni, ancaq, nə, hətta. Bunları axtarın, müəllimlər. Ədatla amonim olan bağlayıcı deyəndə. Bax, nə ov etmək, nə dağ gəzmək. Burada inkar bağlayıcıdır. Amma həm də nə gözəl qızdır, həm də ədat ola bilər. Müəllimlər, bax, bu tabi, siz, tabeli, sizli. Deməli, nə gəlir? Siz gəlməlidir. Bunlar lidir, tabelidirlər. Tabeli bağlayıcı. Amma halbuki tabisiz qarşılaşdırma bağlayıcıdır. İstər eşitdikləri, istər bugün başına gələnlər Saranı qorxutmur. O bilir ki, müdafiəsiz qalmaqası ötüşməyəcək. Cümlədə 4 fərqli növ var, bəli, düz deyir. İstər bölüşdürmədir, ancaq qarşılaşdırma, onu da iştirakdır. Onu istərsə yenə bölüşdürmədir ki, aydınlaşdırmadır. Mənlər deyir, ikisi ədatlı olmalıdır, yox, üç ədatlı olmalıdır, ancaq da, bir də ki. Deməli, B variantı səhvdir. Gördünüz, asan sual idi əslində. 20. Məsələn, belə ki, ilə bağlı. Görək, bu tərəfə 19-a çatmışdıq ki, 20. Hər ikisi aydınlaşdırma bağlayıcısıdır. Bəli, biri tabeliləri, biri tabesizləri də düz deyir. Hər ikisindən sonra vergül qoyulur. Xeyr, məsələdən əvvəl vergül qoyulur. Aha. Deyir ki, harda bağlayıcı? Ki-ni uzun deyirsənsə, dedi ki, bilir ki, görür ki, gördüm ki, baxın. La harda qoşmadır. La nə vaxt qoşmadır? Kim ilə, nə ilə sualına cavab verir və onu və ilə əvəzləyə bilmirsən. O, cəsarətlə bu işin üzərinə getdi. Kim ilə getdi? Cəsarətlə. Böyük hərflə yazıb deyil, adam cəsarətlə bu. Amma baba və nəvə bağlayıcıdır. Zorla necə sualına cavab verir? Zərfdir. Səbirsizliklə necə sualına cavab verir? Zərfdir.
Dərslə tənəffüs, dərs və tənəffüs bağlayıcıdır. İnkar şəkilçisinin əvəzinə bu bağlayıcıdan istifadə oluna bilər. O gəlmədi. Nə də inkar bağlayıcısından. Da harda bağlayıcı deyil. Danı dana ilə əvəzləyəndə bağlayıcı deyil. Sağın üstünə da gələndə bağlayıcı deyil. Ondan sonra daha ilə yerinə daha qoya bilirsənsə bağlayıcı deyil. Amma o sıradan həmçinin əvəzində bağlayıcıdır. Bax, babam da həmçinin. Kinoya da baxmışam, həmçinin. Milli qəhrəmanlarımız da həmçinin unutmayaq. Xəzər də həmçinin mənim dostum. Amma necə də birlikdə qüvvətləndirici ədatdır. Ki, harda bağlayıcı, kini uzadanda bağlayıcıdır. Ona deyin ki, bəndi. Mən razı oldum, məsələyə etiraz etdi. Mən razı oldum, bax, qarşılaşdırır, ziddiyyət, əks. Amma ancaq o bu məsələyə etiraz etdi. Gəlin baxaq. 27. Tünd qara və hərflə yazılmış hissə. Qatıq və bal. A bəndi elə. Cəsarəti ilə, nə ilə qoşmadır. Diqqətlə necə zərfdir. Arif və mən bağlayıcıdır. Çəkiclə nə ilə qoşmadır. Bizə nə istəyirdi? Bağlayıcı istəyirdi. Ariflə mən, burada bağlayıcı bu birisində də dedim. Ariflə mən özüm gedərəm. Xəbər demişəm təkdə olanda. Xəbər təkdə olanda bu qoşmadır. Amma Ariflə mən gedərik olsaydı bağlayıcı olardı. Deməli, bəndi. Yalnız mürəkkəb cümlə, yəni yalnız tabeli bağlayıcı istəyir. Tabeli bağlayıcı, hərgah şərt bağlayıcı. Tabeli bağlayıcılar yalnız tabeli mürəkkəb cümləni bağlayır. Yəni, həm də ancaq bağlayıcısı ola bilər. Firəngiz tutur, yəni deyilənə razı deyil. Yemək hazırdır, yəni qonaqlar gəlməmişdir, elə şey olmaz. Su problemi həll olunub, yəni stansiya böyük su motorları quraşdırılıb. Sevinç imtahandan uğurla keçdi, yəni o artıq tələbədir. Ancaq o artıq tələbədir. Kitab çox maraqlıdır, yəni bəzi səhifələri yoxdur, yox, demək olmur. Amma bax, su problemi həll olunub, yəni stansiya böyük motor quraşdırılıb, yemək hazırdır, yəni qonaqlar gəlməmişdir, demək olmaz. Firuzə surdu, ancaq heç biri ilə razı deyildi. Firuzə surdu, yəni heç biri ilə razı deyildi. A bəndini demək olar. Ki, harda bağlayıcı, kini uzada bilirsinizsə. Anladım ki, bəndi. Bağlayıcı haqqında səhv fikri seçirsiniz. Deyir ki, mürəkkəb bağlayıcılar bitişik ayrı yazılır. Tabisiz tabeli bağlayıcı var. Eyni adda belə aydınlaşdırma. Bağlayıcılar həm sınıf, həm amonimdir. Səbəb bağlayıcısından əvvəl vergül qoyulur. Qrammatik funksiyasına görə 2 yerə bölünür. Yəni ki, vəzifəsinə görə bəli. Qulluqca mürəkkəb olan bağlayıcılar bitişik və ayrı yazılırlar. Birləşdirmə bağlayıcı həm sinonim, həm amonimlik özəlliyi var. Xeyr, birləşdirmə bağlayıcının təkcə deyirsə, amma burada birləşdirmə sözü var. Və bağlayıcısının amonimliyi yoxdur, cəbəndi. Bağlayıcı və ədat kimi işlənə bilməyən sözü seçirəm. İləni seçirəm, çünkini seçirəm burada. Çünki o birlər bağlayıcı və ədat ola bilir. Sonra səbəb bağlayıcısı. 1-ə uyğun gəlir B. İştirak bağlayıcısı. 2-yə uyğun gəlir A, C. Şərt bağlayıcısı 3-ə uyğun gəlir D, E.